Yay aylarında yağışların yağmaması tütün şitillərinin gec yetişməsinə gətirib çıxarıb. Hələ də yığılmamış tütün sahələri var. 3 aya yaxın havanın quraq keçməsi səbəbli bitkilərdə müəyyən qədər inkişafdan zəifləmə prosesi getdi. Ancaq avqust ayından sonra yağan yağışların nəticəsində gördüyümüz kimi tütünlərində istənilən qədər boy artımı, orada yarpaqların əmələ gəlmə prosesi getdi və kifayət qədər gözlədiyimiz məhsulu əldə etməyə ümid yarandı. Və ümidvaram ki, keçən ildən bizim nəticələrimiz yuxarı olacaqdır. Yığım prosesinin ləngiməsi isə bəzi sahələrdə tütün yarpaqlarının don vurması ilə nəticələnib. Soyuq nəticəsində müəyyən qədər keyfiyyətini aşağı salır və bu da sortun aşağı düşməsinə səbəb olur. Aşağı sort aşağı düşdükcə onun qiyməti də müəyyən qədər aşağı düşür. Deyək ki, birinci sortun hal-hazırda alış qiyməti quru tütün şəklində 2 manat 20 qəpik isə, onun üçüncü sortunun qiyməti olacaq 1 manat 80 qəpik. Bəli, istər-istəməz tütünçüyə, fermerə bu sahədə xeyli ziyanlıq dəyə bilər. Prosesin ləngimə səbəblərindən biri də yaş tütünü qəbul edən özəl müəssisələrdəki qurutma qurğularının az olmasıdır. Bununla belə təsərrüfatçılar bu ilin onlar üçün uğurlu keçdiyini və yüksək məhsuldarlıq əldə etdiklərini deyirlər. Gördüyünüz bu sahədə 5 hektar tütün əçmişəm dövlətin güzəşli kredit hesabına. Yaşdığım tütünü yaşıl tütün şəklində tütün qəbul edən, emal edən müəssisələrə satmışam. Hal-hazırda tütünün son tamamlama işləridir. 62 tona yaxın tütün vermişəm, yaş tütün. Salam, məhsuldarlıq da pis olmayıb, yaxşı olub. Ümumilikdə isə bu il Şəkidə 843 hektar ərazidə tütün əkini aparılıb və 2500 tondan çox məhsul yığılıb. Bu isə ötən ilin müvafiq dövrü ilə müqayisədə 300 ton daha çoxdur. Bu rəqəmin artacağı istisna deyil. Gülgəz Mustafayeva, Məmməd Məmmədov, Rüstəm Əlibəyov, Şəki.